Azərbaycanın işgüzar turizm imkanları İstanbul şəhərində işinə başlayan Ace of Mice beynəlxalq turizm sərgisində nümayiş etdirilir. Sərgidə ölkəmizi Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə turizm agentlikləri, otellər, Bakı Kongres Mərkəzi, Heydər Əliyev Mərkəzi və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti daxil olmaqla 13 təşkilat təmsil edir. Sərgi çərçivəsində Azərbaycanda işgüzar tədbirlər təşkil etməkdə maraqlı olan şirkətlər və qurumlarla ikitərəfli görüşlər keçirilir. Ölkəmizin bu sahədə potensialı tanıtılır. Sərgidə Türkiyə Səyahət Agentlikləri Birliyinin İdarə Heyətinin sədri Firuz Bağlıqaya Azərbaycan stendini ziyarət edərək sərgi iştirakçılarına uğurlar arzulayıb. Qeyd edək ki, sərgi mayın 27-sinə dək davam edəcək. Qarabağda aparılan yenidən quruculuq işləri regionun turizm potensialı və Mayıs üçün uyğunluğu barəsində də həm müzakirələr aparırıq, həm də tanıtım həyata keçiririk. Belə ki, məlum olduğu kimi yenidən aparılan quruculuq işlərinin nəticəsində il ərzində artıq Şuşa bir neçə böyük tədbirə ev sahibliyi eləyə bilib. Bu da regionun gələcəkdə işgüzar turizm üçün böyük potensialını ehtiva edir. İzmir ayağında gələn qruplar için özellikle incoming ayağında gelen gruplarınız için özel bir fiyat çalışması yapacağız. Bu fiyat çalışması neticesinde kültür turu gruplarınızı halk board yani akşam yemekli olarak otelimizde ağırlamak istiyoruz. Azerbaycan'da tabii ki işbirliği yapmak isteriz bizim vatandaşlarımız. O yüzden de inşallah hayırlı olur diyoruz.